aşık aman biri neymiş, aman Allah bu kız neymiş, aşık aman biri neymiş, aman Allah bu kız neymiş, sevip ölmek başka şeymiş, öldürecek bu kız beni, sevip ölmek başka şeymiş, öldürecek. Niye de biz sənmi? Sən sənmi? O sənməsin, bu sənməsin, kim çəksin? Axı, tək 3-4 nəfər muğanı ilə bağlı deyil Azərbaycanın indi sənəti. Azərbaycanın keçmişdə də, indi də o qədər yalancı insanlar, o qədər gözəl ürəklərin səsləri var ki, bugün də hansı bir bölgəyə getsən, orada elə bir səslər var ki, valla yeni bir səsdir, yeni bir simadır. Belə gənclərə həmişə dəstək olaq, ruhlandıraq, efirdə təqdim edək, bütün dünya izləsin, bütün dünya görsün. Növbət bir mahnı gəlsin, Ayazdan dinləyək.